İftar edən zaman Allahı süfrənizə dəvət edin. Ramazan ayında süfrələrimizə imkanlıları dəvət etməklə varlıların süfrəsinə çevrilməməlidir. Süfrəmizdə yetim, evsiz, borçlu, kimsəsiz də olmalıdır. Uca Rəbbimiz məkan və zamandan kənardadır. Təbii ki, onun masaya, süfrəyə və yeməyə ehtiyacı yoxdur. Rəvayət edirlər ki, Həzrət Musanın qövmü ona deyirlər, Uca Allahı süfrəmizə dəvət elə, ona yemək vermək istəyirik. Həzrət Musa öz qövmünə qəzəbləndi və dedi, Məgər bilmirsinizmi ki, Uca Rəbbimiz bu cür insani çatışmazlıqlardan və ehtiyaclardan uzaqdır? Belə hallar onun üçün ağla sığmazdır. Uca Allah sizin çörəyinizə və yeməyinizə möhtac deyil. Allah Taala yeməz, içməz, yatmaz. Ancaq Həzrət Musanın qəbiləsi təkid edir. Həzrət Musa Allah Taala ilə razı-niyaz edən vaxt Rəbbimiz soruşur. Ey Musa, nə üçün qövmünün istəklərini mənə çatdırmadın? Onlar məni yeməyə dəvət etdilər. Həzrət Musa deyir, Ya Rəbbim, sənə həmd edirəm, sənin sifətlərini bilirəm. Sən belə şeylərdən, çörəkdən, yeməkdən, sudan, yatmaqdan uzaqsan. Sən pak və münəzzəhsən. Uca Rəbbimiz Musa Peyğəmbərə deyir, Qövmünə de ki, hazırlıq görsünlər. Cümə günü onların dəvətinə cavab verəcəm. Həzrət Musa öz qövmünə bu xəbəri çatdırır. Musa Peyğəmbərin qövmü böyük hazırlıq görür. Müxtəlif çeşid-çeşid yeməklər hazırlayırlar. Artıq onlar hazırdılar. Uca yaradanı gözləyirlər. Amma hələ ki gələn olmur. Axşam tərəfi bir kasıb və möhtac gəlir və onları xitab edərək deyir ki, bu kasıba bir loxma verən olacaqmı? Ora toplaşan insanlar deyir, hörmətli bir qonaq gözləyirik. Sən biraz gözlə, istəyirsən qonaq gələn zaman bizə su gətirərsən, qulluq edərsən, o zaman sənə yemək verərik. Gözləyirlər, gözləyirlər, amma gələn olmur. Qövmü Həzrət Musaya etiraz edib onu qınayırlar. Kasıb da heç nə yeyə bilmədən yoluna davam edib gedir. Ertəsi gün Həzrət Musa Allahla razı-niyaz edən zaman Allah Taaladan soruşur. Ey Rəbbim, mən qövmümün yanında çox utandım. Sənin lütfün o süfrədə görünmədi. Həzrət Musa bilirdi ki, uca Allahı süfrəyə gəlməyəcək. Lakin Allah Taalanın lütfünün bir şəkildə təcəlli edəcəyini və orada bir şəkildə əks olunacağını düşünmüşdü. Uca Rəbbimiz buyurdu, Ey Musa, mən gəldim, amma siz məni yedizdirməmiş göndərdiniz. Həzrət Musa heyrətlənir, Ya Rəbb, bu necə olar? Allah Taala buyurur, O gün gələn kasıbçı var idi, bax mən o kasıbın yanında idim. Əgər onu yedizdirsəydiniz, o zaman mənə bəxş etmiş olardınız. Məgər bilmirsiniz ki, mən kasıbın yoxsulun yanındayam, ona bir şey bəxş edən zaman sanki mənə bəxş etmiş olursunuz. Mən susuz qulumun yanındayam, ona su verəndə sanki mənə su vermiş olursunuz. Bax, bu rəvayətdəki anlamında Rəbbimizin onların yanında olduğu kasıbları süfrənizə dəvət edərdinizmi? Süfrələriniz imkanlı adamların bir-birini dəvət etdiyi varlıların süfrəsinə çevrilməsinə imkan verməyin. Bacaraq süfrəmizə yetim, evsiz, kasıb və kimsəsiz dəvət edək.